Ermənistan Müdafiə Nazirliyi ehtiyatda olan hərbçiləri təlimləş toplantısına çağırıb. Oxu24.com Nefsama istinadən xəbər verir ki, məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, təlimləş toplantısı noyabrın 18-dən dekabrın 18-nə dək davam edəcək. Təlimə ehtiyatda olan 13 zabit, 28 unter zabit və 161 sıravi cəlb olunub. İki ildə yaşayış minimumunun həddi 210 manat məbləğində müəyyən edilir. APA'nın məlumatına görə bu Milli Məclisin bugün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarılan Azərbaycan Respublikasında 2022-ci il üçün yaşayış minimumu haqqında qanun layihəsində əksini tapıb. Layihəyə əsasən 2022-ci il üçün yaşayış minimumu ölkə üzrə 210 manat, əmək qabiliyyətli əhali üçün 220 manat, pensiyaçılar üçün 176 manat, uşaqlar üçün 193 manat məbləğində müəyyən edilir. Qeyd edək ki, 2021-ci ildə yaşayış minimumu 196 manat olub. Qanun layihəsi müzakirələrdən sonra səsə qoyularaq birinci oxunuşda qəbul edilib.